Kimlərsə çalışırlar ki, sübut eləsinlər və yaxud da cəmiyyətin beyninə yerinsinlər ki, güya Türkiyə ilə Azərbaycan arasında hansısa ziddiyyətlər var, münasibətlərin pozğunluğu var. Hətta iddia edənlər var ki, Türkiyə Azərbaycanda mövcud, iddia edilən mövcud hərbi kontingentini çıxarmaq istəyir və yaxud da çıxarmaq istiqamətində hansısa addımlar. Bəli, baxın, bu hardan gəlir? Bu bilgilər son bir neçə gündə də yayılır və bu bir neçə günündə biz nə müşahidə edirik? Türkiyədə Azərbaycan-Türkiyə hava qüvvələri birgə məşq keçir. Xəzərdə Türkiyə-Azərbaycan su üstü və su altı hücumdan müdafiə ilə bağlı birgə təlimlər keçirir. Yəni Rus, Sovet, Türk və Azərbaycan dəniz donanmasının zabit əskərləri arasında və Laçında da Türkiyə-Azərbaycan arasında müharibə şəraitində Türkiyə-Azərbaycan əlaqələrinin uzlaşdırılması ilə bağlı təlimlər keçirir. Və iki gün bundan qabaq AKAD Türkiyə Böyük Millət Məclisinin çıxışında məhz Qarabağa xeyləm yer ayırmışdı və orada demişdi 44 günlük müharibə 44 il müzakirə olunacaq bir müharibədir. Yəni Azərbaycanla 44 gün ərzində bir qələbə qazandılar, amma bu 44 günlük qələbəni əldə etmək üçün hansı diplomatik işlər görüldü, hansı müttəfiqlər yaradıldı, hansı silahlar alındı, hansı işlər görüldü, adamlar necə vuruşdu, əskərlər necə idi, zabitlər özünü necə apardı, xalq özünü necə apardı, bunu hələ 44 il dünya danışacaq. Bu deməli məlumatların fövqündə bir neçə adam çıxır, deyir ki, Türkiyə-Azərbaycan münasibətləri pozulub, Türkiyə qoşunlarını çıxardı, texnikasını çıxardı. Qədim Romada məhkəmələrdə vəkillər bir cinayət işini araşdırarkən həmişə bu sualı verdilər. Bu kimin xeyrinədir? Birinci bu sualı cavab vermək lazım. Yəni günahkarı tapmaq üçün demək lazım. Bu kimin xeyrinədir? Azərbaycanda əgər doğrudan da Türklər qoşunlarını çıxardırsa, Türklər çıxırsa, hətta bunun özünü deyib xalqımızı ruhdan salmaq, ermənilər ruhlandırmaq özü cinayətdir. Düzdürmü? Bəli. Bunu görürüm qıram. Amma Türklər çıxmaya, Türklər çıxır demək kimin xeyrinədir? Sizcə, erməni və ruslar, düzdürmü? Onlar həvəslənəcək, revanşist əhvaruya gələcək, aha Türklər çıxır, təhliyəcək, ruslar kömək edəcək. Düz deyil, Türklər çıxsa da bizə heç nə edə bilməz ruslar. Amma yenə də axmaq adamlar var da, fikirləşəcəklər ki, Türklər çıxsa, biz təhlükə Azərbaycanı Rusiya ilə birlər ki, məhv edə bilərik. Düzdürmü? Bu kimin xeyrinədir bu məlumatlar? Rusiyanın və ermənilərin. Yəni iddia edirsiniz ki, bu Rusiyanın təlimatı ilə yayılıb bu tezislər. Bu məlumatlar bir mənalı şəkildə Rusiyanın təsir altında olan dairələr tərəfindən, Rusiyanın maliyyələşdirdiyi adamlar tərəfindən və onlara yaxın olan adamlar tərəfindən yayılır. Əks halda bu yalanı niyə uydurmalısın? Bax məsələn, bu yalan kim? Axı Bakıda bu dəqiqə təlim keçir. Xəzər dənizində baxmayaraq ki, bilirsiniz də, Xəzərin statusuna bağlı bağlanmış müqaviləyə görə üçüncü bir dövləti heç kəs dəvət edə bilməzdi, amma Azərbaycan dəvət elədi Türkiyəni ora. O müqaviləyə məhəl qoymadı Azərbaycan, çünki bizim tərəfimizdən hər ratifikasiya olunmuyum, amma məhəl qoymadı. Baxmayaraq ki, Xəzər dənizində Rusiyanın böyük bir hərbi dəniz donanması var, o cümlədən İranın hərbi dəniz donanması var. Türk qardaşlarımız gəldilər Xəzərdə. Çünki bizim bir təhlükədə Xəzərdəndir də, bilirsiniz, orada gərək ciddi əskərlərimiz hazırlaşaraq ki, Xəzər tərəfdən də təhlükə olmasın. Belə bir vaxtda bizim müttəfiqliyimizə, qardaşlığımıza kölgə salmaq nə deməkdir? Baxın, Rus mətbuatı deyək ki, noyabr ayında bunlar hazırlaşırlar Turanın əsasını qoysunlar, Türk Dövlətlər Birliyinin. Bütün Türk dövlətləri də buna hazırlaşır. Artıq təcili olaraq hamı keçib Latın əlifbasına, hamı Rus dilini başlayır, imtina edir Rus dili, Özbəkistanda dövlət dili, Rus dili ləğv elədilər, Özbək dili təzədən dövlət dili oldu və s. Bu qədər türkləşmə getdiyi bir vaxtda, bu qədər Türkiyənin, bizə demirəm, Əfqanistana belə nəhəng təsir olduğu bir vaxtda, axı zaten bizə Türkiyə deyir ki, məsələn də Zəngəzur dənizi. Bu Zəngəzur dənizi Azərbaycanla əlaqə yaratmaqdır. Azərbaycan isə bütün Türk dünyası ilə yaxın şərqlə əlaqə yaratmaq üçün bir platform. Səncə Türk dövləti olaraq belə bir nəhə geopolitik əhəmiyyətə malik, heç tutaq ki, nə biz Türkü, nə də səncə bu ərazinin əlaqələrini kəsər, bunu yalnız axmaqlar eləyə bilər, düzdürmü? Onda bu məlumatı niyə yayırlar? Bu məlumatı yaymaqda Rusiyanın əlini gücləndirməkdə, Rusiyaya bizim daxilimizdə olan müqaməti qırmaqda bəzi adamların yox, gəlin Türklər gedir, gəlin Rusiyayla dost olaq, bu cür fikirləri insanların beyninə soxmaqdan ibarət.